Namazı vaxtında qılmamaq inanırsınız ki, bir çox hallarda elə birbaşa tənbəlliklə əlaqəli məsələ olur. Yəni tənbəllik kiçik bir mövzu deyil. Tənbəllik insanda kök saldısa, ciddi maneədir insanın mənəvi inkişafının qarşısında. Ciddi maneədir. Tənbəllik ötəri bir xüsusiyyət deyil ki, deyə yaxşı, imanlı adamda amma tənbəldir. İmanla tənbəllik bir araya sığmır. Onları uzlaşdırmaq mümkün deyil. Bədən görürsən ki, tənbəl adamın bədəni ancaq ona həyəcan gətirən şeylərə tərəf qaçır. Amma bədəni vadar etmək, bədəni, o qapını bağlayın, səs gəlir, mənə mane olur. Yəni, adi işlərə tərəf bədən meyillənmir. Bu, bədənin tənbəlliyinin göstəricisidir. Təqvallar çalışır bədənlərinə dincliyi verməsin. Tənbəllikdən qaçırlar. Siz Peyğəmbərin davranışlarına baxın. Məsələn, deyir ki, bir nəfərə tərəf baxanda heç zaman gözü ilə baxmazdı. Üzünü çevirərdi, hətta bədənini çevirərdi ona tərəf. Bunun bir çox ədəblə bağlı şərhləri ola bilər, amma inanın ki, insan bəzən o qədər tənbəl olur ki, başını çevirməyə tənbəl eləyir. Bunu mənə bir həkim də danışıb. Görürsən, əzərələr yatır, sonra ağrıyır, məsələn, baş çönmür. O qədər ki, tənbəllik eləyib, məsələn, boynunu belə çevirməyə, xəstəlik də tapır boynunu. Çünki əzələ çox işləməyəndə yatır və sonra işləmir, çətin olur, ağrı verir insana. Yəni, Peyğəmbər hətta bu baxımdan da nümunə idi ki, biri onu çağıranda bir söz deyəndə bütün bədəni ilə hər dəfə çönərdi, o ilə danışardı. Bu, Peyğəmbərin ədəbinin göstəricisi olsa da, həm də eyni zamanda bədəninə hakim olmasının göstəricisidir. Bu, gözəl xislətdir. Ümumiyyətlə, insanın tənbəlliyinin çox mənfi mənşəyi ola bilər. Bu barədə də danışmıram, keçmişdə toxunmuşam. Bəzən tənbəllik çox mənfi bir mənəvi rəzillikdən qaynaqlana bilir ki, tənbəllik oturub qaynağın axtaranda görürsən ki, çox pis şeylər altından çıxır onun. Bəzən isə çox da mənşəyə çirkin olmur, amma insanı çox xeyirlərdən saxlayır. Xüsusilə müasir dövrdə inkişafın fəsadlarından biri məhz bədənin həddən artıq rahatlığa alışdırılmasıdır. Da, yəni, belə bir iş də qalmayıb insan görsün. Bunun müsbət tərəfləri var ki, insanın asuda vaxtı çoxalır. Məsələn, əvvəllər xanımlar paltar yumağa nə qədər vaxt sərf edərdi. Məsələn, hərəkət eləmək üçün indi hər şey bizim rahatlığımıza xidmət edir müasir dövrdə. İnsan könüllü olaraq özünü zəhmətə verməlidir belə bir şəraitdə. Yoxsa bunun həm cismə, həm mənəviyyata ziyanı var. İnsan yuxusunu, bədəninin yuxusunu azaltmalı, bədəninin qidasını məhdudlaşdırmalı. Bu da insanın mənəvi inkişafına xidmət edir. Gəldi Həzrət Əli Diyanlı, keçirdi ət dükanının qarşısından, dedi ki, ət alın. Xilafət dövrü deyil, deyəsən, başqa bir dövr idi, ondan öncəki dövr idi. Dedi ki, indi üstümdə pul yoxdur. Dedi ki, mən dözərəm, səbr eləyərəm. Sonra gedib gətirib verərsiz. Deyir, sən səbr eləyənəcəm, mədəmə deyərəm, səbr eləsin ki, sonra mədəmi qidalandıraram. Yəni, o qədər də vacib məsələ deyil bu saat ki, kimsə mənim mədəmə görə gözlədim, səbr eləsin ki, mən gedim pulu tapım, gətirim. Rahatlıqla mübarizə, rahat tələbliklə mübarizə, nəfslə mübarizənin ən mühüm istiqamətlərindən biridir. Quranda qəribə bir söz işlənir, bədənlərini yataqdan ayrırlar. Belə bir söz işlədir gecə namazı haqqında. Buyurur, tətəcafa cünubuhum anil məzacı. Deyir, böyürlərini, yanlarını yataqdan qopararlar. Yad'unə rabbəhum xaufan və təmaa. Allahlarını qorxu və ümidlə çağırarlar.
Demir ki, yuxudan durarlar, ayırarlar, qopararlar bədənlərini yataqdan. Bu çox mühüm məsələdir, çox vacib məsələdir ki, insan cismini qopara bilsin. Ən çətin bir o pəhlivandan soruşdular ki, ən çətin yük nədir deyəcən qaldırdı. Onu deyir, səhər süb namazına duranda o, acıyalı yorğanı üstündən atıram və ən ağır yük budur. Doğrudan da bunları Quran belə təfərrüatı ilə deyir ki, yəni bədən yapışır, onu yapışdırma, qopar yataqdan dur, gecə ibadətinə dur. Bu bir fəzilət olaraq qeyd olunur. Yəni, bədənlərini bəsləmir təqvalılar. Deyir, bir-bir üzü görəndə ayağa durun. Durmursunuzsa da, heç olmasa bir tərpənin. Bunların ədəb, mənəvi təsirləri ilə yanaşı, cismə də bir əziyyət verin. Yəni, oturub yayılıb, stolun üstündə oturub, ölü kimi qalmayın, meyit kimi qalmayın. Bir-biri gələndə bir bəhanə olsun, bir durasan ayağa, oturasan. Yəni, bu ədəb qaydalarının həm də bədənə hakim olma xüsusiyyətləri var. Gedirsən həcc ziyarətinə, məsələn, nə qədər qaçırdır adamı? Cisim yorulur. Sizcə bunun hikməti yoxdur? Bu, həcc ziyarəti ümumiyyətlə həyatın özünün bir yığcam simvolik, necə deyim sizə, məcmuəsidir də insan həyatının. Ki, insan necə yaşamalıdır? Həcc ziyarəti həm dərin mənəvi mənalar var, həm də səthi, ibtidai məna ki, dincliyi vermə bədənivə. Bədənivə dincliyi vermə ki, onda həyat gözəlləşir gözündə. O adamlar ki, məsələn, axşam yorğun gəlir, çörək yer yatır, yorğun halda gəlib, zəhmət çəkib gələn insanın mənəvi halı, bütün günü bekar oturan adamın mənəvi halı ilə müqayisə edirsiniz, bir mənalı şəkildə daha üstündür. Çox bədənlə əziyyət verən, dinamik həyat yaşayan, zəhmətə qatlaşan insanların mənəvi durumu, əhval ruhiyyəsi də yüksək olur. Görün, yəni bu nə qədər mühüm xüsusiyyətdir ki, Həzrət Əli gətirib bunu Həmmam xütbəsində təqvalıların xüsusiyyəti kimi sadalayır. Yəni bu xütbədə mühüm olmayan heç nə yoxdur, bunu bir mənalı deyim sizə. Ki, deməyəsiniz, düzdür, bir-birindən əhəmiyyət dərəcəsi baxımından fərqli xüsusiyyətlər ola bilər. Bir xüsusiyyət digərindən daha önəmli olsun. Amma bu xütbədə sadalanan xüsusiyyətlər hamısı önəmlidir və gəlib Həzrət Əli deyir, onların bədənləri zərifdir, necə deyim, bədənlərinə dincilik verməzlər, rahatlıq verməzlər. Namaz özü bir növ həm də bədənin əziyyətə salınmasıdır. Oruc elə, dəstəmaz elə, deyir, yay, qış, çalış, soyuq suyla dəstəmaz al, yuyun. Bunların hamısı cismə müəyyən mənada zəhmət verməkdir. Bu bir proqramdır, din tərtib eləyib. İki yemək arasında deyir, bacardığın qədər yemək yemə məkruhdur. Günorta yiyib, bir də oturub axşam yiyəcəksən. Yaxud da ki, məsələn, yiyəcəksənsə ikisinin arasında deyir, otur bir yerdə yiyin. Yoxsa ki, məsələn, orada bir şey gördün, götürüb atasan ağzı o. Burada o deyir, ağzı işləyir bütün günü. Bu, məsələn, məkruhdur. Bu, çünki bədənin əsir eləyir insanı. Göz gördüsə, əl uzansın, ondan götürsün, ağzına aparsın. Bu, düzgün bir şey deyil. Yəni, insan öz bədəninə bir məhdudiyyət tədbiq eləsin gərək. Ya otursun, çörək yisin, məsələn, səhər, gün orta, axşam tutaq ki. Yaxşı deyir, hətta 5 dəfə yiyirsənsə, indi mədən böyüdür, tələbatın çoxdur. Otur, biləsən ki, yeməyə oturmuşam. Yəni, bu qədər din bizə göstərişlər verir. Yəni, özü belə hərzə buraxmır bədənivi ki, nə zaman istədi gözü görən kimi, elə əli görsən ki, götürsün, yesin də nə isə. Belə adamlar var, yəni ki, bütün günü ağzı işləyir. Bu, çox mənfi xüsusiyyətdir. Bu şeylərlə insan mənəvi də bir şey əldə eləyə bilməz, harasa gedib çata bilməz. Bu, mümkünsüz bir şeydir. Bədənləri zəifdir o mənada ki, bədənləri bunlara tam təslimdir. Bədənlərini özlərinə təslim ediblər. Həzrət Əli quru çörək yiyəndə deyirlər ki, sən niyə belə yiyirsən, bu qədər məhdudlaşdırırsan özü? Orada yaxşı misal deyir, bağda bitən ağaclara baxın, dağda bitən ağaclara baxın. Onlar soyuq küləklərin, qasırğaların qarşısındadır. Ona görə də möhkəmdir, kökləri möhkəmdir. Bu bağda bəslənən ağaclar, bir balaca bir külək güclü olanda qopur, dağılır, yəni kökdən qırılır, bəzən budaqları qırılır. Yəni, bədəni çox bəsləməklə adam güclü olmur. Bədəni məhdudlaşdırmaqla adam güclü olur. Həm mənəvi güclü, həm fiziki güclü. Bu bir qaydadır. Ona görə də təqvalı insan
bu xüsusiyyətə malikdir. Çünki bədənlə ruh bir-birindən bir çox məsələlərdə ziddiyyətdədirlər. Gələk bədəni əvvəl vada, bəzi adamlar deyir ki, məsələn, mən aşıq olum, sonra filan əməl eləyim, ibadət eləyim. Din deyir ki, sən hələ bədənini gətirə bilirsən, gətir ibadətə vaxtında. Bunu sırf bilirsiniz necə, əvvəl namazın mənəvi yükü yoxdur tutaq ki, sənin üçün. Namazı bir proqramın tərkib hissəsi kimi elə ki, mən necə idmanı adam özünü vadar eləyər, durum saatin tamamında bədənimi gətirim ibadət halına. Bunu mütəmadi elədiyidə bir qəlib formalaşır, bir təməl formalaşır ki, mənəviyyat onun üstündə oturur, başa düşürsünüz. Mənəviyyat üçün bir təməl olmalıdır. Mənəviyyat bundan ayrı bir şey deyil. Gözləyəsən ki, mənim imanım hələ zəifdir, mən gecə durum, o gecə. Necə qalxacaq bu iman? Bu iman üçün sadə bəzən heç dərin nəsə fəlsəfə axtarmaq lazım deyil. Bədəni əziyyətə salmaq lazım. Bədəni Allah yolunda əziyyətə sal, namazda qıl qutar deyilən bunu bədənimi gətirə bilmişəm, diqqətimi gətirə bilməmişəm. Buradan gəlmişəm, Allah da görər ki, o bədən gedir, gəlir, əziyyətə düşür, bədənin əziyyət çəkməsi özü bir mənəviyyatın təməlinə çevrilə bilər ki, onun üzərində sonra mənəviyyat binası qurmaq olar. Mənəviyyat bir təməl istəyir. O təməl qoyulan zaman sən çox da dərinliyi axtarma, bəzən sadə işlərdədir.